Kəlbəcərin Ermənistan silahlı qüvvələri tərəfindən işğalından sonra buraya yerləşdirilmiş ermənilər rayonu tərk edirlər. Kəlbəcəri tərk edən ermənilər yaşadıkları evlərin qapı və pəncərələrini söküb özləri ilə aparırlar. Onlardan bəziləri hətta evlərinə od vurub yandırır. Kəlbəcərdən reportaj hazırlayan BBC News'un Moskva müxbiri Steve Rosenberg'e danışan ermənilər yaşadıkları evlərdə azərbaycanlıların yaşamaması üçün bu addım attıqlarını bildiriblər. Kəlbəcərdən ermənilərin köçü ilə bağlı Sputnik Armeniyaya da material yayınlayıb. Sputnik Armeniyanın çəkiliş qrupunun məlumatına görə, Kəlbəcəri tərk edən ermənilər sözün həqiqi mənasında evləri, dükanları, elektrik yarımstansiyaları söküb dağıdırlar. Ermənilər çoxlu sayda mikroavtobus və yük maşınlarında daşına bilən hər şeyi, ev əşyalarını, mebelləri, heyvanları aparırlar. Sputnik Armeniyanın əməkdaşları da ermənilərin yaşadıkları evlərə od vurduqlarını qeyd ediblər. Xatırladaq ki, Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistan Başnaziri Nikol Paşinyan və Rusiya Prezidenti Vladimir Putin arasında imzalanmış bəyanata əsasən, Ermənistan Respublikası 15 noyabr 2020-ci il tarixi qədər Kəlbəcər, 20 noyabr 2020-ci il tarixi qədər Ağdam, 1 dekabr 2020-ci il tarixi qədər isə Laçın rayonunu Azərbaycan Respublikasına qaytarmalıdır.